Salam dostlar, hər vaxtınız xeyir. Canlı yayımdayıq. Live video. Şakir. Salam Şakir. Dostlar, canlı yayımımızı bugün Şakir'le başlayırıq. Vassalamu aleyküm ve rahmetullahi ve berekatuhu Şakir. Akşamı hey Orduxan, ben de seni bütün dostlar salamlayıram. Bugün akşamı biz canlı yayımımız... Gel. Deputatım lan ben Şakir. Koy dostlarımıza deputatımı göstereyim. Deputatımı. Bunu ben bazı axmaq deputatların əvəzinə parlamentə koyacağım. Vaxt gelecek deputat olacak parlamentdə. Özüm ölüm o 125 deputatın Şakir. 120'sinden ağıllıdır. Hamısı bir yerde yığılmakla. İnanırsan fikir ver. Ha, ged işinle məşğul ol. Ama Orduxan çok yiyen oxşuyor. Çok yedir mi? Ama yok yiyen değil. Arıq... Deyirəm çok yiyen oxşuyor. Yok o bitti de bunlar şeydi. İrlandiya setleridir bu. Ha. De, bizim deputatlar da aç. Aç karnı açlar. Onlardılar karnı doymayanlar. Ha, buyur Şakir. Bugün müzakirəmiz Əli Paşayevlərin fırıldaqlarıdır. Ha. Uzan, burada uzan. Bak burada böylesine uzan. Ha. Bunlar ayağını koyma da üstüme, iki kişidir. Ha. Bunların fırıldaqları, icra başçılarının işten kovulması, çıxardılması, sonra yeniden başka quldurların təyin olunması. Ha. Şakir, kameranı biraz düzelt da zähmet olmasa. Bir dakika Orduxan ona baxıram. Suallarınızı da verin dostlar. Şakir, xahiş edirəm suallarınızı da oxuyun. Oxu, sən də oxu, mən də oxuyum. Hə, məsəl üçün, İlham Əliyev hansı üzlə bu fırıldaqları Azərbaycan xalqına yeritmək istəyir? Yəni, Azərbaycan xalqı da açıq şəkildə sevinirlər ki, düzdür, indi hakimiyyətin tulaları da var, amma mən görürəm ki, Facebook'da mən hiss eləyirəm. Özünü müxalifətçi sayanlar belə deyirlər ki, ha, İlham Əliyev, kardeşim bunun ətrafındakı birinci Mehriban Əliyev adı. Bunu niyə təmizləmir bu? Sonra Ramil Usubov 25 il Azərbaycanı diz çöktürdü. Milyardlar yedi. Ramiz Mehdiyev, Ramil Usubov, Ziya Məmmədov, Eldar Mahmudov, bu iri buynuzlu məmurlar, bunlar nə oldu? Buyur, sözlərini de, suallarımızı da mən oxuyacağım, sonra da mən danışan da sən oxuyarsın. Tamam. Orxan, dediğin kimi, yəni bugünkü bu bir həftə içində baş verən hadisələr, ümumiyyətlə İlham Əliyevin hakimiyyəti onu göstərir ki, bu adam həqiqətən də dövlət idarə etməyə layiq deyil. Ucə bu həqiqət iyrənç bir forma aldı. Təkrar-təkrar deməklə, yəni artıq insanlar hər birimiz bezmişik, amma həqiqətən də bu insanın dövlətin başında oturmağa, dövləti idarə etməyə nə qabiliyyət var? Səriştəsiz bir adamdır bu. Azad edilir. William Hacıyev. Bu adam 16 ildir Göygöldə, Xanlarda, Samuxda, axırıncı bu da İmişlidə icra başçısıydı. Bu adam 16 ildir, bu adam bunun korrupsiyasının xəbəri yoxdur. Bu adamı sən vətənə xidmət ordeni ilə mükafatlandırırsan, xəbərin yoxdur neçə ildir. İndi xəbərin oldu ki, hə, bu adam korrupsiya işi ilə məşğul, bunu işdən azad etmək lazımdır. Və yaxud da ki, biləsi varın icra hakimi, Mahir Quliyev kimi. Sadəcə bu atılan oyundur. Bu oyunda yəni, özünə İlham Əliyev prestij qazanma, olmayan prestijinə prestij qazanmaqdan yana, PR aparmaqdan yana belə edir ki, yəni mən korrupsiya...
korrupsiya əleyhinə mübarizə aparım, korrupsiyanı yığışdırmaq istəyirəm. Amma bu özü başa düşməli ki, bunu ölkəyə gətirən bu İlham Əliyevin özüdür. Bəli, bəli, bəli. Deyim, yürütdüyü onların ətrafında olan hakimiyyətdə o necə deyim o tuz yəni indi də yer dəyişməli idilər orqanlara Şakir, qoyulan adamlar da adamların qoyacaqlar yerinə bunların yerinə amma korrupsiya sistemidir yenə canilərin sistemidir quldurların sistemidir yadındadır Zelenski bütün məmurlara göstəriş verdi ki, övladlarınızın şəkilini qoyun stolunuzun üstünə, başınızın üstündən asın ki, alçaqlıq şərəfsizlik eləyəndə gözünüz övladınızın gözünə baxsın. Mənim şəkillərimi qoymayın. Əgər İlham Əliyev görmürmü ki, bütün alçaqlıqları, bütün talançılığı, satqınlığı, xainliyi, alçaqlığı edən məmurlar ofislərində idarələrində Heydər Əliyevin, İlham Əliyevin və Mehriban Əliyevanın şəkilini asıblar, portretlərini asıblar, heykəllər qurublar o rayonlarda Heydər Əliyevin heykəllərini və bunun hamısı korrupsiyaya, satqınlığa, quldurluğa yol açmaq üçün bir vasitədir. Əgər İlham Əliyev Azərbaycanda pozitiv dəyişikliklər etmək istəyirsə, birinci əmr versin ki, Heydər Əliyevin heykəlləri yığışılsın. Birinci əmr versin ki, heç bir dövlət idarəsində Heydər Əliyevin, İlham Əliyevin, Mehriban Əliyevanın portretləri asılmasın. Bunların hamısını edənlər, hətta heç məmur olmayaraq, küçələrdə hər hansı bir alçaqlığı edənlər İlham Əliyevin adını çəkə-çəkə edir. Siz fikir verin ki, İlham Əliyevi dəstəkləyən, o küçələrdə artistlik eləyənlərin hamısı şərəfsiz, ləyaqətsiz, satqın və rüşvətxordular və oğur dövlət vergi idarəsindən, vergilər nazirliyindən pul qaçırdılar, vergi vermirlər, korrupsiyaya bulaşıblar, qoyun əti əvəzinə it əti satırlar, bazarda ilə məşğuldular. Bunların hamısına da qırışalıq eləyənlər bu məmurlardılar. İlham Əliyev bilir və o özü bu işə bulanıb, Mehriban Əliyeva bulaşıb bu işə. Bunlar hamısı fırıldaqçıdır. İlham Əliyev durur. İndi özünü gözdən salır, yarı gözdən salır, yarı özü yaxşıdır. Mehriban Əliyevanı hakimiyyətə gətirmək istəyir. Onun ətrafındakı insanları yığmaq istəyir hakimiyyətə. Budur, qardaşım. Danış. Bak, oradan korrupsiyadan danışırlar. Korrupsiyanı dediyim ki, birinci bu ölkəyə gətirən bunun atasıdır və bunun atasının ətrafında olanlardır və Azərbaycanın bu dəqiqə orqanlarda güdurlarının başında duran şəxslərdir. Bu ona görə indi Mahiri William işdən ona görə çıxardır ki, bu Azərbaycan xalqının beyninə bunlar bir sözü yerləşiblər ki, İlham Əliyevin özü yaxşıdır, ətrafı pisdir. Bunlar o prinsiplə gedirlər ki, bax mən də görürlər, çünki görürlər ki, xalq 190 manatdan yanı necə deyim, aqresivdir, əsəbidir. Azərbaycan Rusiya sərhədində millət qalıb orada, onun qohumları, koronavirusla bax bu deyək Azərbaycan iqtisadiyyatını, yəni bərbat rəzil durumdadır. Çünki niyə? Çünki bu adamların idarəçiliyi sahəsində bu duruma gəlib çıxıb o Azərbaycan. Və ona görə bunlar bu William'ı bir tərəfdən yəni bir o bir tərəfdən yəni bunlar fədən azad edirlər ki, yəni xalqın baxına o söz həqiqətən də doğrudur ki, mən yaxşıyam, ətrafım pisdir. Yəni mən korrupsiyanı mübarizə aparıram, yavaş-yavaş bunları bir-bir çıxardıram. Tabi bunu başa düşmür ki, yəni iki tərəfi də bunun özünə ziyandır. Əgər sən həqiqətən ətrafından başa yəni necə deyərlər, ətrafından xəbərdar deyildirsə, ölkənin başına həqiqətən dediyim ki, o müxalifət təbəqəni, Azərbaycan demokratiyanı gətirmək istəyən təbəqənin dediyi söz doğrudur ki, İlham Əliyev dövlətin başında olmağa layiq bir insan deyil. Ya bu bunu özü açıq aydın deyir bunu. Yəni bunu biz özümüzdən uydurmuruq, fərziyə əmələ gətirmirik. Və ona görə də yol açır da Mehribanın hakimiyyətə gəlməsi üçün. Paşa evlərə devredəcək, amma uduzan yenə Azərbaycan xalqı olacaq. Bunlar yenə qazanan olacaq. Basan deyil ki. Və dediyin kimi ortaq, işdən azad etmək, korrupsiya ilə əlaqədə işdən azad etməyə qaldı deyə, birinci Mehriban Əliyevan işdən azad edir. Bəli, sən bunu təyin etmişsin. Yaxşı, mən bayaq dediyim, nə bilim bu Mahir Quliyevi, bu məmurları, kimisə hansısa oliqarx oradan buradan sənə itəliyiblər ki, bunu icra başçısı təyin elə. Mehriban Əliyevanı ki, sən təyin etmişsən, xeyir ola, öz zövcəni vitse prezident təyin etmişsən. Birinci sən onu azad et. Mehriban Əliyevadan çox korrupsiyaya bulaşan mı var Azərbaycanda?
Ortam var yine dediğin gibi. Burada ona göre bu William da Mahir de bunlar yani eminim ki Ramiz Mehdiyev'in klanına ait olan necə deyirlər memurlardı. Ona göre bunlar bir vardılar ve Mehriban Aliyeva'ya hakimiyete gelmek için dəhliz hazırlayırlar. Bəli, yani Mikhail öz Zabbarov olsun, Kamran kadrlarını Aliyev olsun. yerleştirirler. Bak, Bəli, bəli, buyur, buyur. DTX bir bir girir icra hakimiyyətinin binasına yani adam həbs edilir, məmur həbs edilir. Bu yani normal dövlətçilikdə olmayan şeydir. Bunun korrupsiya yani, mübarizə idarəsi olmalıdır, prokuror olmalıdır. Yani, ama bu William Hacıyevin həbsinə prokuror da var idi. O da niyə? Yani Kamran Əliyev, mən o, Kamran Əliyev ilə bunun danışığı, online danışığı olmuşdu. Yani bu da bir tərəfdən Mehriban Əliyevanın klanına, onun ətrafına, yəni necə deyim, PR qazandırmaqdı mı deyim, prestij yəni yükləməkdi deyim ki, yəni baxın biz gələn kimi bax, mən tanındım, mən bunu elədim, mən onu elədim. Bunların hamısı, yəni yenə deyirəm, mən öz düşüncəmə görə Mehriban Əliyevaya hakimiyyətə gətirmək üçün atılan addımlardır. Və dediyim kimi, birinci elə korrupsiya ilə mübarizə aparan idinizsə, sən niyə gözləyirdin Erman Vəliyevin Gəncənin icabatçı güllənənə qədər onun elədiyi öz başınaçılığı Gəncə əl tutub aman aparırdı ki nədir elə eləmə insana layiq olmayan hərəkətlər eləyirdi. Ya da qohumu Vasif Talıbovu. Naxçıvanda at oynadı. Naxçıvan vətəndaşların 70% orada ya öz namusu ilə mübarizəkar necə demək ruhu ilə işləyir amma Azərbaycanda işləyə bilmir. Demirsən ki milyon iş yerləri açılır. Elə tutmaq İkinci, Mehriban Əliyev iki dəfə gedir Kremlə. Putinə medal alır, gəlir. Amma Azərbaycan vətəndaşı qalıb, Azərbaycan Rusiya nə halda qalıb? Nə olur? Yəni, sənin Putin ya da Putinin sənə sözü keçmirsə, o medal almağın məqsədi nədir? Yəni, iş birliyiniz onu öz Putinlik burada nə var ki, Şakir? Bu öz vətəndaşına sahib çıxmır. Çünki vətəndaşına nə verə bilər ki bu? Vətəndaşına nəyi söz verə bilər bu? Yəni, yani yo Putin'in bir şey yoktu yok onu demiyorum. Yani demek istediğim o ki yani Putin'le işbirliğiniz Azerbaycan'ın ya da Rusya'nın olabilir Azerbaycan halkı adına yok. Sadece uygun atılan addımlar. Böyle. Elə olmasaydı Azerbaycanlı kadınlar o müxalifədə deyirsiniz ki yani o sözlə razı deyilik ki mübariz kişi kimi mübariz mübarizən kişiliği kadını olmur. Elə kişi kimi mübarizədən danışırsa kişi kimi ölkü idarə edir. Azerbaycanlı xanımı qalıb 100 nəfər, 200 nəfər qalıb, yəni bir dənə, yəni daxma kimi yerdə, sərhəddə qalıb. Rusiya tərəfdə deyir ki, Azərbaycan sizi qəbul eləmir. Nə oldu? Nə oldu? Hansı ya, nə oldu? Kişilikdən danışır, onu bizə deyirlər, Şakir. Ya bizim mənim Avropadakı mübarizəmiz... Ha. İki qatdan. Vətəndaşın azdır. Elə dövlətçilikdən yenə burada sözcək. Sən 10... 1000 nəfər, 2-3 minlə, 10 min Azərbaycan... Azərbaycan vətəndaşına, sənin ölkəndə yer yoxdur. Ona hanı, yəni demək, burdan elə ona gəlib çıxır, sənin idarəçiliyin yoxdur. Yəni sən atır, yəni koronavirusla bağlı olsa, yəni başqa olsa islahatdan onu göstərir ki, yəni bunların hamısı necə deyirlər, vozluqdur, havadır, heç nə eləmirsən, sən sadəcə insanların gözünü anladırsan. Əlbəttə, yəni, bu da korrupsiyanın içindədir, əlbəttə. Korrupsiyanın içindədir. Korrupsiya o qədər bulaşıb ki, o adam heç nə eləyə bilməz Azərbaycan üçün. İndi də hakimiyyəti əldə saxlamaq üçün özləri də hələ hardasa İlham Əliyevi gözdən salırlar ki, Mehriban Əliyevanı gözə gətirərlər, Mehriban Əliyevi hakimiyyəti ələ keçirə və bunlar deyərlər ki, ha da Mehriban yaxşı idarə eləyəcək. Amma sistem eyni sistemdir. Bunlar 40 dəyinə qədər heç nə eləyə bilməzlər Azərbaycanı. İlham Əliyev William'ı, Mahir'i işdən çıxartmaqla deyil. Bunları işdən çıxartmaqla deyil. Korrupsiyanı məhv eləmək istəyirsən, can xalqı üçün bu sülale üzr istəyirəm. Bu sülale hakimiyyətdən getməlidir. İkincisi də ki, korrupsiyanın yox olması üçün ölkədə hüquq mühafizə orqanları ədalətli olmalıdır, ədalətli məhkəmə olmalıdır. Bunların da sən kimi çıxardırsan çıxar. Ölkədə məhkəmə ya da daxili işlər naziri, o naziri bu hamısındadır. Sən çıxartmaqla, yəni bunu addım atmaqla bu sadəcə ortadan yəni dünyaya Avropa özünü göstərir ki, yəni mən bu addımı attım. Yəni sadəcə atılmaq üçün etmək xatirinə eləyir bu. Ya yəni, Avropanın özü ilə satqındır da, Şakir. Bu sistemi məsəl üçün prezident seçkilərini, hakimiyyətdə qalmaq, öz yoldaşını
Bunların hamısı elə Avropa dəyərlərinin hamısına zidd olan bir hərəkətlərdir. Avropanın özü də satqındılar. Avropa Şurasıdır, Avropa Birliyidir. Bunlardan dolyalarını alırlar, öz istəklərini alırlar. İlham Əliyev nə oyun istəyir, oynayır da. Bir də ki, Avropalıları bu niyə çox narahat etməlidir ki, Azərbaycan xalqı buna dözürsə, Azərbaycan müxalifəti bunu 27 ildir müxalifətçilik edib qəbul edirsə, Azərbaycan xalqının dözümü varsa buna, Avropalılar niyə gəlib bizə hakimiyyət dəyişikliyi etməlidir? Xeyir ola. Bəli. Bəli. Orada qaldıqda da, yəni hakimiyyətin də bir tərəfdən hakimiyyətdə qalması, bu qəddarlıqlar eləməsinin öz taleyinə yenə də çoxluq deyildi, hər kəs aid eləmirəm. Yəni öz taleyinə biganə qalması ki, hakimiyyət bundan qidalanır. Hakimiyyətdə qalmasının səbəbi xalqın öz taleyinə biganəliyidir. 190 manatı elə elədilər ki, 190 manatı milləti möhtac elədilər. Onu da verməməkdə, yəni da atmadıqları o əllərini, yəni girmədiklər daş aldı, atmadıqları oyun qalmadı ki, xalqa 190 manat verməsinlər. Ya deyir ki, sənin adıva ev var, nə bilim telefon var, dəmir var, dəmir var, torpaq var. Bu da üsyan oldu. Olmadı. Və ona gətirib çıxar, biganəlik budur. Ona görə də indi icra başçısını tutur. İstədiyi oyunu oynayır, Azərbaycan xalqı da qəbul eləyir də, qardaş. Udur da bütün nə oyunu oynayırsa İlham Əliyevin bütün şovlarını sevə-sevə qəbul edir də bu xalq. 190 manat istəyir, verir. İstəmir, vermir. Küçələrdə gədə-güdələrə 5-3 kilo kartof payladır, cəmat sevə-sevə alıb yeyir. Yəni insanlar o qədər alçaldıb ki, insanlar artıq insan kimi şuurlu insan kimi hərəkət eləmir. Robot Bəli. Kimi, robot eləyib hamını. Yemək verəcəm, yeyəsin deyir. Verməyəcəm, yeməyəsin. Acından öləyəsin. 190 manat istərəm, verərəm, istəmərəm, vermərəm. Qəbul edəyəsin. Evdə qal, öl. Evdə qal, öl. Evdə qal deyir. Qalır evdə. SMS göndər, SMS göndərir. Cəza yazır, cəza verir. Ya qardaşım, Hollandiya ki kimi bir müasir bir dövlətdə dünən sırağayı gün insanlar protest aksiyasına çıxdılar ya buna qarşı. Bəli. Yəni koronavirusa qarşı evdə qalmaq istəmir. Bəli. Hətta bu İlham Əliyev nə şousu istəyir, nə eksperiment istəyir eləyir də. Bu nəyinə deyir ki, seçkilər vaxtı demədi ki, narazı idisə Azərbaycan xalqı seçkilərdən niyə çıxmadı meydan? Çıxmadı da qardaş, bu adam düz deyir də. Deyir ki, mən yaxşıyam, ətrafım pisdir, ətrafım təmizdir. Da təmizləyir də. Azərbaycan xalqına başa sala bilmirəm ki, anlada bu kukla teatrının ipləri qopaqın deyil, o iplər bunun əlindədir. Niyə bunu anlamır bu insanlar? Neynəməlidir İlham Əliyev ki, Azərbaycan xalqı görə ki, bu bütün saxtakarlıqların ilanın başı budur. Neynəməlidir? Onu görmək üçün o hamının qapısı döyülməm dediyin kimi söz var. Hamının qapısı döyülməlidir ki, vətəndaş o bu 190 manat söhbətində o deyirlər ki, vətəndaş hansı vətəndaş deyir ki, mən siyasətə qarışmıram. İstəyib istəməsə də qarışır o adam siyasətə. Axır əvvəl İlham Əliyevin siyasəti gəlib onun boynundan yapışır. Yenə deyirəm, sən deyir, sənin adında maşın var, sənin adında torpaq var, ev var, mülk var, adamına düşmə. Adam, bu adam maşın yeyir, kruşiter yeyir bu adam, yaxsa kubik yeyir. Yəni, bu hansı idarəçilikdir? Yəni, bununla razılaşan xalq, buna susan çoxluq, toplum, yəni o əksəliyyət. Yəni, İlham Əliyevin hakimiyyətdə qalmasına dəstək olur sadəcə. Yox da, indi yəni, qardaş, biz görmüşük ki, haqqı pozulan kütlə, haqqı pozulan xalq, haqqı pozulan millət üsyan edir. Bu, bunun konstitusiyon haqqıdır. Dövlət qanunlarının hüquqi haqqıdır. Konstitusiyada yazılıb, sənin haqqını dövlət məmurları, dövlət başçısı və dövlət strukturları yeyirsə, sən hər bir struktura, dövlətin başçısı, prezidentin iqamətgahının qarşısında protest etməyə haqqın var. Buna icazə almaq lazım deyil. Üsyana çıxır xalq. Üsyan etməyə, inqilab etməyə belə konstitusiyon hüququ var insanların və bir ölkədə yaşayan insanların. Bəli. Yəni, bundan artıq neynəməlidir İlham Əliyev? Bunun da olması üçün ortaq, bax, belə bir şey var da, ya çoxluq olmalıdır.
Yəni danışdıqda 90%, 95% Azərbaycanlı narazıdır. Yəni şikayət, amma ortalığa gəldi yenə 10 min, 15 min, 20 min. Yəni maksimum adam gəlib çıxar ortalığa. Amma bununla həll olunmur. Yəni biz bilirik bu hakimiyyət əlində bütün əlində vasitələr var xalqın səsini kəsmək üçün. Bunu da niyə kəsir? Xalq hakimiyyətdən çoxdur. Hakimiyyətin başında olan sadəcə xalq, qüvvət Azərbaycan xalqından əllərində olan vasitələr var. Amma Azərbaycan xalqının yetərli sayısı ortalığa çıxanda bunlar heç nə eləyə bilməyəcək. Müxalifətçilərin də günahı var Şakir. Müxalifətçilərin də günahı var. Məsəl üçün durmadan özünü müxalifətçi sayanda, indi mən kimi müxalifətçi sayıram, kimi hansı partiyanı müxalifət sayıram, saymıram. Bu mənim öz şəxsi işimdir. Mən şəxsən heç birini saymıram, amma individuallar var, şəxslər var. Bu rejimə qarşı sərhasər sinə gərib mübarizə aparan, yolundan caydırmayan, cıra-cıra azadlığına nail olmaq istəyən şəxslər var. Nə oldu? Nə oldu? Deputatım, nə oldu? Nə oldu? Bu yaxşı görək. Asqırdı o. Qaçır, yomun qaçdı gəldi ya üstü qorxub. Ehtiyatlı ol, ehtiyatlı ol. Ha, nə oldu? Qaçıb gəlib. Yaxşı. Ha, indi müxalifət məsəl üçün. Qardaş, bir müxalifət partiyası deyir ki, filan müxalifət partiyası satılıb. Nəysə, qardaş bunu qoy kənara da. Nədir durmadan bu o adamlardan yapışmışsan. Bağla, sən sübut elədin, mən Orduxan olaraq, bir neçə dəfə demişəm, sən də Şakir, biz bir yerdik, də neçə ildik. Üstündə həddi qoyuruq, flankəsi mən analiz edirəm, fora verirəm, köməkli edirəm, deyirəm ki, yeni insandır, çıxıb ortalığa, bununla mübarizə aparaq. Görürəm ki, bu adam caydırıb yoluna, ciliko gedir, bağlayıram o temanı, adım bir daha çəkmirəm. Qardaş, sənin qarnını dərdi nədir? Bu adamı durmadan gündəmə gətirirsiniz. Bu adamı durmadan gündəmə... Falan kəs bunu dedi. Yap olsun, yap partiyasının içindən çaqqal çuqqalları gündə şəkilin paylaşıb falan kəs bunu dedi. Ya qardaş, biz artıq əminik ki, bu ölkəni bu hala salan Heydər Əliyevdir, Heydərizm sistemidir və onun uğurlu davamçısı, sıxın, xain, özünü, özü elan etmiş Prezident İlham Əliyevdir və onun zövcəsi Mehriban Əliyevadır. Qardaş, sən bu ilanın başı bunlardırlar. Bunları qoyub nə fırıldağına məşğulsun? Bildik də bildik ki, filan satılıblar, gedib oturublar parlamentdə, filan kəsi belə eləyirlər, filan kəsi belə eləyirlər. Qardaş, başın burax da bunu. Gəl biz əsas, keçək əsas hədəfə. Hədəf Mehribandır, İlhamdır. Bu illərdir bu fırıldağı işlədənlər bunlardılar. Bu cür parçalanma o birləşmək o açıdan demirik ki, yəni hamı birləşsin, yəni partiyalar ya da başqalar, yəni düşüncə birliyi olmalıdır. Hədəfə, demokratik dəyərlər uğrunda, Azərbaycan demokratiyası uğrunda, hədəfə vurmaq uğrunda düşüncələr, yəni necə deyim, bir olmalıdır. Sənin hansısa partiya düşüncələrində yəni təkifatı olabilir, onu da hürmət edirəm. Hər an üçün... Bəli, hədəfin İlham Əliyevi devirməkdirsə, o bəzi nüanslara, məqamlara, yenə deyəm, yuxarıdakı hədəfi vurmaq istəyirsən, göz ardı etməlisən. Çünki bu nüanslara, bu məqamlara toxunanda hədəfdən yayınırsan və hakimiyyətin istədiyi budur ki, sən bunu müzakirə ediyəsən, yəni məndən yayınasan. Belə bax, bu icra hakimlərinin tutulması fırıldağı. Məndən çox yaşayasan, onu deyirdim. Yəni bu korrupsiya... Şakir, bəzi müxalifətçilər deyirlər ki, dəyərlər, sistem, nə bilim, yəni quruluş dəyişilməlidir. Ya qardaşım, bu quruluşu, bu Əndrabadi quruluşu Heydər Əliyev qurub, Heydərizm sistemi, oğlu İlham Əliyev də bunu davam etdirir. Bu quruluş bunların əlindədir. Bunları biz devirsək, quruluş da devriləcək. Və yeni gələn əgər cızıqdan çıxsa, yeni kim gəlmək istəyirsə, əsasən əlbəttə ki, bunu xalq seçəcək. Heç kim deməsin ki, bu gedəcək, kim gələcək? Gədib gəlmək nə deməkdir? Bu, ümumiyyətlə insan şuuruna sığışmayan bir geri zəkalı bir təfəkkürdür. Bundan əl çəkdir. Ya, seçkilər gedib, olacaq, gələcək, demokratik seçkilər. Kim gələcək, kimi seçəcəksə xalq, Şakir. Bak dediğin gibi orada adam özünə güvənir, öz güvənir. Bu gedib kim gələcək nədir? Sən əgər İlham Əliyev kimi Heydərizm sistemini 27 ildir Azərbaycan xalqının üstündə hökmranlıq eləyən hökuməti devirmirsən. Demək səndə bu güc var da, bu necə özünə inam, enerji var. Sən ondan sonra icazə mən inanıram ki, yəni öz adıma mən inanıram ki, o xalq, o millətə, o mənim canım ciyərim icazə verməz ki, İlhamdan pis hakimiyyətə gəlsin. Çünki sən bunu bacarmısan artıq.
Ay27 so. il hakimiyyətdə oturan bir adamı da vermirsən da qan içənlər falan. Ondan pisin icazə və prezident, yəni düşüncə prezident də olmamalı, parlament sistemi olmalıdır Azərbaycanda. Hüseyni seçəcəyik, Hüseyn ayağa qalxıb bir cik eləyən kimi başından vurub aşıracağıq. Çünki bizim artıq Bəli. təcrübəmiz var bir diktaturada, Sovetlər diktaturasında. Bu ortada olan yaşlı müxalifətçilər var, məndən inciməsinlər, istəyirsən nə deyirlər desinlər, deyirlər ki, biz Sovetlər Birliyini aşırdıq. Birlik dövləti 500 milyon, 350 milyon əhalisi olan KGB generalları zar hazar axan zaman sən bu dövlət şeyi seslerini dağıttın, devirdin. Amma 27 ildir Donqli Heydər Əliyev quran hakimiyyəti devirə bilmirsən. Bəsdirin də atay. Ya Orxan dediğin kimi devirdin belə bir ne deyim, sıfır adam. Allah canımı sağ eləsin. İdmançıyam 150 kilo iştah qaldırıramsa mən hər dəfə onu qaldırmalı deyiləm ki. Vallahi yani o damarı, o bədən quruluşu onu öldürmək, sən bunu devirmişsən, yəni eşq olsun, halaldır. Yəni sən demək ilhamı da devirə bilərsən, əgər sənin hədəfin bunu Ay devirməkdirsə. sağ ol. Mən onu eləyə bilərsən, yəni bu düşüncədə olan insanlara deyir. Yəni mən eyni kiloyla məşq etsəm, əlbəttə yerimdə qalacağam və bununla fəxr edəcəm, mən 150-ni qaldırmışam, mən buyam, mən buyam deyirsən, mən 170-ə heç vaxt yaxınlaşa bilmərəm. Çünki beyin artıq, düşüncə artıq örgəşi 150 kiloya. Bəli. Yəni, Ya kapasitesi insanların kapasitesi var Şakir. İndi bu da öz yerindədir. Amma məsələ burasındadır ki, ay Orta, her müxalifət, şey bir... ay müxalifət, sən bu rejimi devirmək istəyirsən, yoxsa elə gündə ortalıqda qəhrəman kimi gəzmək istəyirsən ki, mənəm müxalifət tək ki. İstəyirsən ya istəmirsən. Heydər Əliyevin Orta. Heykəllərini devirən oğullar lazımdır. Aşıran oğullar lazımdır. Bundan Razıyam başlayacaq ona. Bütün inqilab. Heç kim sinəsinə döyməsin ki, ay mən beləyəm, ay mən heyliyəm, mən bilim nəyəm. Heydər Əliyevin heykəllərini aşıran oğullar ortalığa çıxanda birincisini aşıran kimi görün inqilab necə baş verəcək. Ona razıyam ama orada bir şeyle razı deyim ki, kapasite söhbəti məncə bu deyil. Əgər mən sənin dediyin kimi Azərbaycan xalqı bu hakimiyyətdən narazıdırsa, devirmək istəyirsə, yəni inam olmalıdır özündə. Yəni bu necə mənim yəni qabımda bu var, kapasitem budur, bunu eləyə bilmərəm. Yəni ona inanmıram ki, mən yəni inanmıram mən o düşüncə ilə öz özlüyümdə, yəni öz həyat tərzimə razı deyiləm ki, hə necə mən bunu bacarmalıyam yox. Yəni ən azından şey eləməlisən. Yəni necə deyirlər ona? Cəhd eləməlisən buna sən. Sən bunu Bəli. devirmək, əgər sən Azərbaycan xalqı ona görə İlham Əliyev indiyə qədər hakimiyyətdədir ki, hansısa bir ya partiya mənsubiyyəti olan şəxs olsun, ya hansısa bir Azərbaycanın professoru, əqidəli, ziyalı professoru olsun, ya da hansısa bir alim olsun, çıxıb Azərbaycanda bu rejimin dəyişilməsinə, sənin uşaq körpə pulu alma, sosial müavinət almaq var, uşaq pulu almaq var, tibbi sığorta var, təhsil sığorta var olmağı haqqında danışan bir adama, əgər bugün 1000 adam, 2000 adam, 5 adam baxırsa, hansısa bir prodüserə 3000 müğənniyə 4000 10000 adam baxırsa İlham Əliyev onda həqiqətən də yəni dediyi bu sözdən mən razıyam ki xalq Azərbaycan xalqı razıdır bu hakimiyyətdə. Əgər narazısansa sən sözünü deməlisən. Bəli. Sən bir sən hansısa bir müğənniyə baxırsan yəni yerdə gələndə söz gələndə bəyənmirsən ha onu. Bəyənmirsən amma bəyənmə hakimiyyət səni ona möhtac eləyir, sən ondan pay alarsan. Koronavirus pay alırsan ama yerdə gələndə bəyənmirsən. Yəni biz xasiyyətcə bu olmalı deyirik. Yəni insan Kimisə düşdükcə idarəsin... düşür. Bu qədər alçalmaq olmaz axı. İnsanın bir mənliyi olar. Nə olar? Sənin təhsilini alıb, səhiyyəni alıb, beynini yuyub. Amma sənin bir insanlıq mənliyin var axı. Ona gətirmək istəyirəm ki, yəni bu dərəcədə enmək lazımdır. Hakimiyyətin əli ilə enir. Yəni biz mən bilirəm ki, yəni orada həqiqətən mən onlar yəni heç vaxt razı olmaram ki, Azərbaycan xalqı özü istəyə-istəyə enir. Bunu məcbur elə amma sən də buna necə deyim? Əks atak eləməlisən. Bu özü yəni onlara qarşı göstərməlisən. Mən 190 manatı almalı deyirəm. Mənim öz necə dövlətin büdcəsi olmalıdır. İlham Əliyevin büdcəsi yox. O 190 manat da elə verir ki, canından şey çıxa-çıxa ki, öz cibindən verir. Sənin dövlətin büdcəsi var. Sən dövlətdən verməlisən 190 manat da yox. Mütəmadi sən dədənin pulu deyil ki, sən demişkin Şakir. Bu dövlətin puludur. Mən də dövlətin vətəndaşıyam, qardaş. Mən bugün pis gündüyəm. Sən bunu məcbursan mənə vermə. İlham Əliyevin dədəsi Heydər cırıq pencə ilə gəlmişdi hakimiyyətə. Onun fondu hardadır ki, onun pulu hardaydı ki, İlham Əliyev indi öz fondundan, arvadının fondundan, qızının fondundan, dədəsinin fondundan bu dövlət idarə eləməkdirmi? Bu bir kənd nə sistemidir bu, nə deməkdir? Bu nə qədər insanlar qudurarlar ki, sən Azərbaycan xalqına durub yardım edəsən. Sənin dövlətin var, dövlətin var büdcədə. O yardım edənlər də ya bu doğru deyil.
dediler ki, insan üzr istəyirəm, YouTube'da canlı da olsun. Yani biz bu insanın elədiyi yardımı demirik ki, ama elir o yaxşılığı özü. Ama burada esas məqam odur ki, bizim demək istediğimiz ki, niyə bir Azərbaycan xalqına, hansısa bir Azərbaycan vətəndaşına vətəndaş kömək eləməli? Niyə vətəndaş vətəndaşdan çörək yeməlidir? Niyə sənin, məsələn, biri mənə kömək eləyirsə o insan da... Siyavuş Novruzov'un quşladığını gördü. Deyir ki, şey, müxalifət deyir ki, acdır. Ya, bu şərəfsiz, bu çaqqal hələ də bilmir ki, yeni Azərbaycan partiyası idarəçi partiyadır. Və qalan insanların hamısı Azərbaycan vətəndaşıdır. Nə bu adamın müxalifət acıdır deyin, cibləri boş qalıb deyin, gəlsinlər yapay altaqlansınlar, biz onlara yemək verin. Ya bu çaqqala bax, he sən, Şakir, danış. Ya bunların, bunların düşüncəli idarəçiliyi dediğin ki, odur ki, insanı hansısa siyasi görünüşünə, siyasi görə, din əqidəsinə görə ya da siyasi düşüncəsinə görə bu Azərbaycan xalqının başında oturanlar kimdir. Fərqi nədir? 2 həftə, 3 həftə bundan əvvəl Hollandiya Səhiyyə Nazirinin başına müxalifətdən olan bir şəxs gəldi. Dedilər ki, Rutte-yə, bunların başnaziri. Niyə bunu elədi? Dedi, burada Hollandiya xalqının müqəddəratı həll olunur. Fərqi yoxdur. Yəni müxalifət ya iqtidar. Bu adam əgər mən Hollandiya xalqının qeydinə qalacaqsa, bunu qoruyacaqsa, mən bunu mütləq şəkildə mən öz şəxsi mənafiyimi, misal üçün deyim ki, qoymalıyam bir Hollandiya xalqının mənafiyini düşünməliyəm. İdarəçi belə olar, dövlətin başında olan belə olar. Bu adam sənin 190 manatdan yana hansısa bir insana möhtac edirsə, biz bunu o insanı pisləmirik. O insan əlbəttə kömək eləmək istəyir, özünə savab qazanmaq istəyir. Biz deyirik ki, bu sənin niyə şəxsiyyət və hansısa bir insan, necə deyim, sındırmaqdır. Yəni, bir məcazi mənada, belə kənd diliyindən desək, sənin insanın qabağına sındırmaqdır ki, dövlət sənə baxmır, niyə hansısa bir anamız, bacımız o kamera çəkəndə desin ki, xaric elə mənim üzümü çəkmə. Niyə belə olmalıdır? Niyə hansısa bir ana... Çünki səviyyə üç, bunu da gətirən bu Əliyev hakimiyyətidir. Biz belə deyəndə, ya müxalifət belə deyəndə bunu 5-ci kolon düşmən vətən xaini adlandırmaq lazım deyil. Bəli. Ölkənin yəni, vətəndaşı 200-300 manata necə deyil, möhtac eləmsiz Rusiya qalır. Bunların bir yolu var bu hakimiyyətdən, hakimiyyətdən getməsə. Başqa da, yəni yol ona görə o da yol yoxdur. Nə qədər deyəcəyi Şakir, biz artıq hər gün deyirik ki, dövləti bu hala salan Heydər Əliyev və onun sülaləsidir, onun indi davamçılarıdır, uğurlu davamçıları, yəni Azərbaycan çox pis haldadır və yəni bu qədər insanlar özünü alçaltmaz, bir qarın çörəyə möhtac olmaz insan, bizim haqqımız var, bizim dövlətimiz var, zəngin dövlətimiz var, Azərbaycanın 20% işğaldadır, Cəbrayıl, Füzuli, Zəngilan, Laçın, Şuşa, Ağdam, Kəlbəcər, bu rayonlarımız hamısı işğaldadır və bu rayonlarımızı ermənilərə satan Heydər Əliyev olub hakimiyyətə gəlmək üçün Rusiya ilə danışıb, Moskva ilə danışıb, Rus ordusu ilə danışıb, Sovetlər ordusu ilə, ermənilərlə separat danışıqlara gedib, neftimizin bahalı vaxtında Azərbaycanın zəngin vaxtında Qarabağı almadılar və bugünə qədər də satmaqda davam edirlər və bunu biz artıq sübut eləmişik. Azərbaycan xalqı da nə istəyir? Valla mövqə qoysun da ortalığa. Nə istəyir bizə desin də, hə. Dediyin kimi Ortan düşünün də, yəni yenə deyirəm, yəni biz, mən, Ortan, çünki bax, Meydan TV-nin paylaşımında olsun, Azadlıq Radiosunun paylaşımı və digər müxalifət, yəni düzgün, təkcə müxalifət yox, düzgün paylaşan portallardan, saytlardan, kommentlərində insan daşlıqsa oxuyur və vətəndaş həqiqətən də bundan razıdır ki, İlham Əliyev, yəni necə deyim, korrupsiya əleyhinə mübarizə aparır, yəni bu adam Azərbaycan yaxşı olsun. Bunu düşünün ki, bu adam həqiqətən də bunu istəmir və bu, bunun öz oyunudur. Çıxarırsa, Rövnəq Abdullayev işdən və onun oğlunu 2 milyon saatı heç kim demədi, İspanya mətbuatı dedi. Yəni korrupsiya, korrupsiyadırsa, yəni bundan bir, yəni mən inanıram ki, o korrupsiya, məsələn, William ya da Mahir 2 milyon söhbəti olur, mən yəni korrupsiya baxımından deyim, milyonları var o heç, amma bu tutulma məsələn 2 milyon, 3 milyon söhbəti deyil, yanından üstlərinə neysə qoyublar, tutublar. Yəni bu adamın faktiki 2 milyon bunun aksesuarının qiyməti 2 milyondursa, nə deyim, yəni əlbəttə ki, bunun aksesuarının qiyməti 2 milyonlanda, o... Viliyamın 5000 olar. Həbib Müntəzir araşdırdı Həbib Müntəzir. Gənirə Paşayevanın var dövlətini, milyonlarını
Və mən də onu canlı yayımda dedim. 100 bin, 200 bin adam da baxıb, təkcə mənim Facebook hesabımda, YouTube'da, hər yerdə baxdılar. İlham Əliyev hara baxır? Bu adam korrupsiyoner məmur axtarır. Həbib araşdırma elədi, sən onu işıqlandırdın. Ortaya da bir söz attılar ki, Qənərə Paşayevə Qarabağ azad olunmayana qədər evlənməyəcək. Yəni bunlar budur. Bunların idarəçiliyi budur, gündəmi qatmaqları budur. Yəni bunlar korrupsiya ilə mübarizə aparmaq üçün İlham Əliyev birinci ədalətli məhkəməsi olmalı, hüquq mühafizə orqanları olmalı. İlham Əliyev özü ailəsini də aralaşdırmalıdır hakimiyyətdən. Özü özünün həbsinə mi hökm verməlidir? İdarəçiliyə bax ki, haradan görünüb ki, dövlət təhlükəsizlik xidməti kimsə həbsində, əgər bu adam dövlətin stabilliyinə, necə deyim, dövlətin təhlükəsizliyinə, əgər bunun bu korrupsiyası, zərər verirsən, o anda yəni bu işi görə bilərsən, gedib o insanı həbs eləyə bilərsən. Bunlar sadəcə insanların gözün qorxusu olurlar. Vilayət Eyvazovdu, yəni o Səhlə Bağırovu kimləri İlham Əliyevin göstərişinə xalqın gözünü qorxusurlar və hakimiyyətin içində olan bəzi klanları qorxusurlar ki, biz yavaş-yavaş gəlirik, ehtiyatlı olun, əyalı türklər deyim ki, dənk alan. Bunların idarə etmə metodu budur da, yəni o feodalizm quruluşu da, qardaş. Feodalizm, quldarlıq quruluşu, feodalizm, nə bilim. Xunta rejimidir, ortaq xunta, güc strukturlarının hesabına. Səsifi çıxardırsan, mənim qolum səndən güclüdür, mənim hakimiyyət mənim əlimdədir, əlimdə top var, tüfəng var, səsifi kəs, ailəvi bundan terror eləyələm. Bunların hakimiyyət sadəcə bundan ibarətdir. Yəni İlham Əliyev nə danışırsa danışsın, hamısı havada. Yəni bunu biz özümüz demirik. 20 göstərdikləri fəaliyyət, atdıqları addım, Azərbaycanı Avropada, dünyada utandırmaqları, baş aşağı eləməkləri, dünya reytingində 180 azadlıq indeksi 8-ci yerdəyik biz. Daha nədən danışa bilərik? Hansı İlham Əliyevin uğurundan danışa bilərik? Ya da hansı azadlıqdan, hegemonluqdan danışa bilərik? Vallahi da. Nəysə də, Şakir, neçə dəqiqə danışdıq? Çox insanları yormayaq. 245 nəfər indi bizi canlı yayımda izləyir. Xahiş edirik, canlı yayımımızı paylaşın. Bizim danışdıqlarımız, əgər özdə bizə deyirlər ki, oturmuşsunuz xaricdə, kişisiniz, gəlin burada mübarizə aparın. İlham Əliyev nə vaxt kişi kimi, ya onun ətrafındakı o satqınlar, xainlər nə vaxt kişi kimi mübarizə aparıblar ki, kişi kimi mübarizə aparanlara, bizim Avropadakı mübarizəmizə görə mənim ailəmi, bacılarımı, nə bilim, körpə uşaqları terror edirdilər. Bu kişi mübarizəsidir, bu nakişi qeyrətsiz mübarizəsidir. Tofiq Yaqublu kişi kimi mübarizə aparır, kişi kimi mərd insandır. Azərbaycanı da sülalənin nəslindən, kökündən də çox sevir. Ailəsini də qurban verib, kişi kimi mübarizə aparırsınız. Nakişilər, qeyrətsizlər, şərəfsizlər. Tofiq Yaqublunu bu günlərdə siz azad etməlisiniz. Şərliyərək, böhtan ataraq, şər ataraq, böhtan ataraq Tofiq Yaqublunu həbsdə saxlayırsınız. Çünki it kimi qorxursunuz Tofiq Yaqublu kimi şərəfli mübarizə aparan insanlardan. Yaltaqlar da hələ Tofiq Yaqublunu müzakirəyə çıxarırlar. Tofiq Yaqublu güya başqa cür mübarizə aparsa onu tutmazdılar. Tofiq Yaqublunu şərləməyiblər. Ləyaqətsizlər, xainlər, satqınlar. Tofiq Yaqublunu həmən azad etməsəniz, Ortan, bak, durmadan sizi ləyaqətsiz olduğunuzda biz günahlandıracağıq. Buyur. Bax, Ortan, dedin, çox gözəl bir şeyə toxundum. Qutarmamışdan öncə, yekunlaşdırmamışdan öncə onu da deyim ki, dediyiniz kimi İlham Əliyev Kamran Əliyevlə, bu yeni baş prokurorla onlayn danışıqda dedi ki, Azərbaycanda heç kim siyasi düşüncəsinə görə həbs oluna bilməz. Yalancının üzünə tüpürsünlər elə. Qayıdıb deyirlər ki, Kamran danışıqda bunu. Yəni, Tofiq Yaqublu bəy, digər bu yaxınlarda 12-yə yaxın, 13-yə yaxın AXCP-nin üzvü həbsdə olunur və digər milli müsəlman birliyi hərəkatının üzvləri həbsdə olunur. Və bunu deyən adamlar niyə həbsdə olunur? Ay İlham Əliyev, azadlıq, demokratiya istədiyi üçün hökumətin özbaşınaçılığı, korrupsiyasının qarşısını almaq üçün deyən adamı sən həbs eləyirsən. İndi çıxıb sənin korrupsiya əleyhinə göstərdiyin addım, apardığın mübarizə, göstərsən həqiqətən də yalancı bir şəxsin. Çünki sənin içəridə olan siyasi məhbuslarının hamısı sənin bu danışdıqlarını danışdığı üçün həbsdədir bu dəqiqə. Bəli. Sən hansı bir dəqiqə ortan dedi, mübarizədən danışsan ki, ortanın
Xanın ailəsini, digər siyasi fəalların ailəsini, mənim 20 yaşına qədər tanımadığım anamın 7 qat o tərəfdə dayısı nəvəsinin, oğlunun nəvəsini, vallahi üzün görmədiyim adam dindirirsən polisdən adam. Dünün mən sənin üzvü tanımam, vallahi mən səni tanımıram kimsə. Sən hakimiyyət bundan ibarətdir. 2 yaşlı uşaqla bir adamı sinyan adam, yəni oyundur sadəcə, Orxan bu. Yəni həqiqətən danışmaq söz qalmayıb, təkrarçılıqdır, iyrənçlikdir bu Əliyev hakimiyyəti. Yəni budur, bunların hakimiyyəti bundan ibarətdir. O deyənlər də, yəni bu mövzu deyənlərdir ki, vətəndə mübarizə aparın sözünüz deyən orada oğlanlar var idi, Qiyas var idi, Bayram var idi, vaxt siyasi məhbus olan İlkin var idi. Onlara dəstək olar, Tofiq Yaqublu kimi Qarabağ qazisinə, Əfqan Muxtarı bəlkə Qarabağ qazisinə, Abgür Süleymanov, Talib Bağırzadəyə və digər və digərlərinə dəstək olar. Olun da olun, o demək söz demək, siz dəstək olun, görək ki, həqiqətən siz orada söz deyən insanın arxasında durursunuz. Yəni bizə deyir kişisi, elə bil ki, özdəki Avropada hamı qalxıb İlham Əliyevə qarşı, bu rejimə qarşı mübarizəyə, güya hamı Avropada bir milyon azərbaycanlı küçələrdə ancaq azadlıq, demokratiya axtarır. Bir dənə Orduxanla Şakirə deyirlər ki, başqaları da var da demirəm, oturmuşsunuz Avropada danışmaq asandır. Bəli. Elə bil ki, hamı danışır, elə bizim üçün də asandır. Hanı bunlar? Nəsə, Şakir, təşəkkür edirik bütün izləyicilərimizi, canlı yayımımızı paylaşmağı unutmayın. Şakir, sağ ollaşaq, axşam vaxtıdır artıq. Şami, qaribəndir. Bütün dostlar. Mən də bütün dostlar çox sağ ol deyirəm Ramazan bayramında. Allah tutur Orxan, qəbul eləsin Orxan. Heç nə, bütün Azərbaycan xalqına burdan salamlar. Güclü olun, enerjili olun, mübarizkar olun. Yəni, əzimkar olaq. Yəni vaz keçmək lazım deyil bu hakimiyyətin qarşısında. Yo, bizdə öldü var, var döndü yoxdur. Şərəfli mübarizəyə davam etdirəcəyik. Sağ olun, öpürük bağrımıza basın. Bəli. Sağ ol Şakir, gecəniz xeyir. Var olun, var olun.